Mən Bakı Modern Məktəbindən şikayəti Mina Əliyevada məktəbin rəhbərliyindən. Mən məktəbə 42.000 manat pul ödəmişəm, uşağıma təhsil verməyiblər. 8-ci sinifdə mən burada olmadan, başqa dövlətdə olmuşam, ondan istifadə edərək mənim uşağımı təhsildən azad ediblər. Heç bir səbəbi olmadan, hansı ki bilə-bilə ki, mən məktəbdən şikayətçi olacam deyənəm, o bu hərəkət edib. Bəli, mən indi də ki, bura gəlmişim Təhsil Nazirliyinə, bu kağızı ki, mən 6-7 dəfədir müraciət edirəm, burada mənə möhürsüz bir kağız veriblər. Onun üçün də ki, mən burada sual verdim ki, Ceyhun Bayramovu görəsən İlham Əliyev işə götürəndə möhür vurmayıbdır mı ki, bu mənə möhürsüz kağız verir. Mən indi sizə də sözüm Mehriban xanım. 2 dəfəndə sizin yanınıza gəlməmişdən qabağa mən burada olmuşdum, Telegramda vurmuşdum. Mənə burdan verdilər, necə indi girdiyim kimi eyni sual sözü yenə dedilər ki, yəni ora özəl məktəb olduğu üçün bunlara aid deyil, mən məhkəməyə şikayətmi edim. Mən məhkəməyə şikayətmi edəcəm, yenə də deyirəm, ancaq çox xahiş edirəm ki, bu işin üzərində özünüz durasınız. Onlar məni aldadıb, 42.000 manatımı alıb, uşağıma da heç bir təhsil verməyib. Hətta özü fizika müəlliməsi ola Mina Əliyevanın. Yəni, mənim uşağıma özünə də demişəm, gəlin burada 20 dənə, 30 dənə sual verən, görək bu uşaq fizikadan bir dənə hansısa bir fənə cavab verəcəkdirmi? Ki, onda mən qırağa çəkiləcəm. Bunlar bilə-bilə özünün də dediyinə görə ki, mən yəni, şikayətçi olduğum üçün hansı yəni, direktor o uşağı saxlayar məktəbdə. Mənə hətta məsləhət də görmüş ki, aparım mən uşağımı bir başqa məktəbə qoyum ki, yaxşı orada hazırlaşdırım. Adı məktəbdə yəni ki, geçsin, uşağıma hazırlıqlara qoyunda. Bunu da mən evdə deyəndən sonra uşaq ağladı ki, mən uşaqlardan ayrı dura bilmərəm. Yəni, mənim orada dostlarım var. Mənim əməliyyat olduğum müddətdə də mənim uşağımı çıxardıbdır. Sizin cazəviz olmadan, sizə xəbərdarlıq edirin. Mənim xəbərim olmadan, amma bilirdim ki, nəsə olacaq, hiss eləmişdim. Çünki onlar məni yay tətilində, 2018-ci ildə yay tətilində məni Gülnara Əfəndiyeva çağırıb məktəbə, Gülnara Hüseynov olan bir yerdə, hətta özü də ağlamış ki, mən məktəbdən şikayətçi olmuyum. Əgər bundan ombudsmanın xəbəri olsa, Gülnara Əfəndiyevanı bir dəfə o sındırıbdı, yəni mənə ağladı ki, yəni siz bunu deməyin, desəniz bizi töhmət veriləcək, məktəbimiz bağlana bilər. Mən də bunu uşaqlara stres olmasın deyəndən bir insan olaraq dedim, yaxşı eləmirəm. Ancaq mənim uşağım gələn ildən yenə heç nəyi bilməsə, belə olsa, mən sizdən şikayətçi olacam. Bunlar da məni razılaşdırdılar. Dedim, gəlin, mən ödənişimi ödəyim, dedim. Dedilər, indi yay tətilidir, avqust ayıdır. Ki, yəni ki, bazar gündür, burada da heç kim yoxdur. Siz gedin, müalicənizi olunun, ondan sonra gələrsiniz, ödəniş eləyərik. Sonra məktəb açıldı, bir bunların müəllim var idi kişi. Yəni, burada onun adını çəkmirəm, mənim üçün doğru deyil onun adını çəkmək. Gəldi, o da dedi ki, bir ay uşağa bax verir. Mən də ona dedim ki, bir ay uşağa bax verməklə heç nə olmur. O uşaq bir aya alim olası deyil. Buna ən azı bir il yarım bax lazımdır ki, bu uşaq hazırlığa qoymaq. Uşağınız zəif nəticələr əldə edibsə bu illər ərzində. Sizə bununla bağlı xəbərdarlıq olunub mu? Özləri xeyir, mən onlara xəbərdarlıq eləmişəm. Yəni ki, neçə sinifdən bəri məktəb toplayacaq? 2-ci sinifdə 8-ci sinifə kimi? Bəli, 8-ci sinifdə 3-ü çıxartdılar, mən olmadan. Siz il ərzində özünüz dediyiniz kimi 7.000 manat pul ödəyirsiniz. Bu az bir məbləğ deyil. Bəli. Və bu ödədiyiniz məbləğin əvəzində uşağın, şagirdin təhsili sizi qane eləmir. Bununla bağlı siz məktəb müdiriyyətinə və sinif rəhbərinə öz şikayətinizi bildirmişsiniz mi? Bəli, bildirmişəm. İldə mən ən azı Mina Əliyevanın, Gülnara Əfəndiyevanın yanında olmuşam. Ən azı ildə bir 5 dəfə. Ki, yəni bu uşaq da irəliləyiş geçsin, geçsin deyə-deyə. Onlar da məni yola verə-verə gətirdilər, bu həddə kimi çıxartdılar. Yəni bunun səbəbi nə idi? Onlar istəyirdilər ki, ümumiyyətlə məktəb müdiriyyəti istəyirdi ki, əlavə hazırlıq deyilən bir bəli, mən qoyum, mən onlara başa salırdım ki, uşaq, bəli, dedilər, amma bir dənə matematikadan qoydular, o da həftədə 2 dəfə. Mən də onlara deyirdim ki, bunu həftədə 2 dəfə qoymaq... O da ödənişliydi? Xeyr, o ödənişi deyildi, ona yalan olar. Yəni ki, 2 dəfə qoydular ki, uşaq hazırlığa, o da mən bunlara deyirdim ki, bunu 8-ci sinifdən, o dərsliyi deməyim, bu 5-ci sinifdən bəri bilmir nə isə də. Siz indi hal-hazırda Təhsil Nazirliyinin qəbul şöbəsində oldunuz, sizi kim qəbul elədi? Vallahi adı yadımdan çıxdı, dedilər, Elşah deyəndi, yoxsa Elçin dedi, nəsə yadımdan çıxdı, dedilər. Adı, ancaq yenə eyni söz dedilər ki, məhkəməyə müraciət edeyim. Sənədlə bağlı, o sənədin nə dərəcədə doğru düzgün bir sənət olduğunu
haqqında bir şey demədilər. Dedilər ki, bu keçərlidir. Yəni peçatı yoxdur axı. Deyib bizdə belədir, bilmirəm. Daha keçərlidir deyirlər. Yəni o barədə bir də ki, rəy kitabını istəmişəm mən məktəbdən. Rəy kitabı da verilməyibdir. 6-cı sinifdən bəri mən Mina Əliyevaya deyirəm ki, rəy kitabınızı verin, yazın. Rəy kitabı deyirlər ki, yoxdur məktəbin. Sizin son olaraq hansı bir tədbir görmək fikriniz var? Mənim axırıncı sözüm odur ki, Mehriban Əliyevaya çox xahiş edirəm. Yəni, mən bu işi məhkəməyə verəcəm, bu işə düzgün baxılsın. Yəni, mənə həm maddi, həm mənəvi dəyən zərəri Mina Əliyevanın ödəməsini istəyirəm və oğulların barəsində özləri ölçü götürülsün. Övladınızın harda oxuması sual altındadır. Bəli. Bununla bağlı hansı tədbir görəcəksiniz? Elə ona görə də çalışıram ki, məhkəməyə verəm, görüm hansı məktəbə qoyuram. Çünki mən 3 məktəbdə müraciət eləmişəm. Bu işin belə problemli olduğu üçün, uşağındakı təhsili olmadığı üçün məktəb narahat olur ki, götürməyə. Məktəb götürmür uşağa. Mən içəri aparan bu şəxs içəridə bir təşvişlə soruşdu ki, kim bunu belə yazıb verib. İçəridəki də yəqin ki, müdiriyyət idi, bilmədim. 2-3 dəfə ona deyəndən sonra da yavaş bir səslə ona dedi, tam eşidə bilmədim adı, hansısa yurist kimi nəsə məsləhətləşiblər, ondan sonra belə yazıb veribdi. Sonra keçdi içəridə kiminləsə telefonla danışdı, bir 5 dəqiqə, 6 dəqiqə deyə bilmərəm keçəndən sonra gəldi ki, xanım sizi burada incidən olmuyor ki, sizə bizdən nəsə narahatçılıq edən olmuyor ki, mən də deyim, xeyr, burada mənə incidən olmuyor, yəni nə artıq əsir ki, heç kimi, mənə heç nə deməyibdir. Sadəcə olaraq mən ən azı bir 6-7 dəfə bu kağızı almaq üçün hər həftənin birinci günlə qoyulub gəlmişəm. Axırıncı birinci gündə demişəm ki, bugün heç yana gedəsi deyiləm. Yəni, mənə verməlisiniz rəsmi surətdə. Onlar da mənə bu kağızı möhür olmadan veriblər. Bu möhürsüz kağız da harada keçərlidir, o mənə çatmır. Yəni, mənə aydın olmayan bir şeydir ki, möhürsüz kağız harada keçə bilər. Yəni, sizə demək istəyirəm ki, Mehriban xanım, əvvəl mən işləmə görə o məktəb bir başqa adamın idi, o məktəbdə bir hadisə baş vermişdi, onun ötəsindən gələ bilmirdilər. Ona görə də mən Əminə xanıma sual vermişim ki, bəs nə yaxşı çıxartmadılar həmin uşaq oradan. Onda demişlər ki, bura onun dayısının da onu çıxartmaq mı olar, nə isə belə bir söhbət olmuşdu. Bunu qurağa qoyaq, indi isə mənə çatan məlumata görə bu məktəb sizin ərzinizdədir, bəlkə də yalandır məndə olan bu məlumat, bəlkə də doğrudur deyə bilmərəm. Sizdən xahiş edirəm, Mehriban xanım, mənim bu işimi indi verəcəm məhkəməyə, mənim evladımı və özümün indiyənə kimi aldıqları vaxtı mənə dəyən həm maddi, həm mənəvi zərəri ödənilməsini istəyirəm. Bir də ki, Mina xanım çox özbaşınalığı edir məktəbdə. Yaxşı oxuyanları seçir bir sinif, pis oxuyanları bir, orta oxuyanları bir. Mən də onunla bu yaxınlarda söhbətim olmuşdu. Keçən il demişim ki, yəni bunu etməyə haqqınız yoxdur. O da mənə demiş ki, mən məktəbin direktoruyam, nə istəsəm onu edə bilərəm. Mən də ona öz yerini bildirmək üçün demişim ki, siz bu devlətin uşaqlarına qulluq edən bir şəxsiz. Onun da içərisində bir mənim uşağım. Yəni sizin bunu etməyə haqqınız yoxdur. O mənə hədə qorxu gəlmiş ki, yəni mən heç nə edə bilmərəm, nə isə bunları demirəm. Sizdən çox xahiş edirəm ki, bu işi öz öhdəliyinizə götürəsiniz. O 4 adlarını yazdım, o 4 müəllimənin cəzalarının çəkilməsini istəyirəm və mənə dəyən maddi həm mənəvi zərəri ödəsinlər. 2016-2017-ci ilə də baxılsa, görürlər ki, bu məktəbdə nə qədər uşaqlar çox, onda sizə hər şey aydın olar. Çox xahiş edirəm ki, mənim bu işimi obyektiv yanaşasınız, öz üzərinizə götürəsiniz. Mehriban xanım, yəqin ki, Mina xanım rəsmi surətdə məhkəməyə gələcək ki, şura çıxardırdı mənim uşağımı, mənim uşağımı şura çıxartmayıbdı. Onlar biliblər ki, mən şikayətçiyəm. Onlara qəti surətdə bu illəri şikayət edəcəyimi demişəm. Ondan sonra onun özünün də mənə dediyinə görə hansı bir direktor istəyər ki, onun məktəbində valideyn şikayətçi olsun, onun uşağını orada saxlasınlar. Çox xahiş edirəm ki, bu işə özünüz obyektiv yanaşasınız, öz öhdəliyinizə götürəsiniz. Çünki o rəsmi olsa da ki, elə məhkəməyə müraciətində yəqin ki, elə gələcək ki, rəsmi surətdə ki, əlimizdə kağız var, şura çıxardı. Amma mənim uşağımı şura çıxartmayıb, biz şura görməmişik. Bu, onun özünü rəsmiləşdirmiş saxta işi olacaqdır. Çox xahiş edirəm ki, mənim işimi özünüz baxasınız.